Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu ərazilərdən hücum gözlənilir. Ordumuz hazır vəziyyətə gətirildi. Ermənistan bir tərəfdən sülh istədiyini iddia edir. Ancaq müharibə hazırlığını da davam etdirir. Əldə olunan məlumatlar bunu bariz şəkildə göstərir. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah Rəisinin müavini General-Mayor Rakel Martikyan Qeqarkunik rayonunun Küt kəndində Ermənistanda akredite olunmuş səfirlərlə görüşündə deyib. Ermənistanın suveren sərhədlərinin bərpası ilə bağlı aydın və konkret sərəncam var. Onun sözlərinə görə silahlı qüvvələrin vəzifəsi Ali Baş Komandanın əmrini yerinə yetirməkdir. Biz məqsədlərimizə çatmaq üçün hər şeyi edəcəyik görünür Ermənistana dərs olmayıb və bu dövlətin rəhbərləri revanş arzusundadırlar, sülhdən danışa-danışa müharibəyə hazırlaşırlar.